66 yaşlı Səmayə Babayeva sənədlərini itirdiyinə görə ciddi problemlərlə üzləşib. Sənədlərini yenidən bərpa etmək istəyən Səmayə Babayeva Salyan rayonunda sənədlərinin bərpası üçün pasport qeydiyyat şöbəsinə müraciət edib. Şikayətçinin sözlərinə görə Salyan pasport qeydiyyat şöbəsi sənədlərinin bərpası üçün ondan 7000 AZN pul tələb edib. Sizdən xahiş edirəm, sizə qurban olum, mənə kömək edin, nə olar, yazıqam, danışa bilmirəm, yeriyə bilmirəm, oturmuşam bir də yerdə axşamacan, fikrim ilə qalıb, elə xəstəlikini dalayacam. Sizdən xahiş edirəm, mənə ələ az edin, qurban olum, mənim metrikamı, pasportumu düzəldin, verin mənə, mən də gedin davamı, dərmanı alın. Qurban olum sizə. Da, hansı rayona getmişsən, haralarda olmuşsan? Səliyana, Səliyana getdim, dedi mənə 700 manat gətir. 7000? 7000 gətir. Hə. Başın altına getir, baş altı qoy, düzələcək. Mən 7000-i hardan gətirim, nətər gətirim, özüm kıvartan qallam. Nətər deyim, nəzir deyim, mənə əlaq edim, qurban olum sizə. Başda dönüm, xahiş edirəm sizə. Mən yazıqam, fağıram. Deməli, bu qadın, Babayeva Səmayə, 66 yaşında keçən il insult keçirdib. İnsult keçirdib, bunun şəxsiyyət vəsiqəsi yoxdur. Sovetin pasportu, qırmızı pasport olub, ondan sonra bütün sənədləri itirib, doğum haqqında şəhadətnaməni, şəxsiyyət vəsiqəsini indiyənə qədər heç nəyə, heç yana getməyib, heç nə almayıb. Deməli, bu insult keçirdəndən sonra buna səhiyyə ocağında qeydiyyata düşmək lazım idi və uçota alınmaq, qeydiyyata alınmaq. Həmin ona görə də pasport istəyirlər, şəxsiyyət vəsiqəsi istəyirlər. Şəxsiyyət vəsiqəsini düzəltmək üçün dəfələrlə Sabirabad rayonuna gedib ki, doğum haqqında şəhadətnamə tələb olunur şəxsiyyət vəsiqəsinin verilməsinə. Dəfələrlə Sabirabad rayonuna gedib, oradan sorğu... Sorğu veriblər, doğum haqqında şəhadətnamə üçün tapılmayıb. Sonra gəliblər Səliyana, hansı ki, orada evin qeydiyyatındadırlar bu insanlar. Doğulduğu yer Sabirabad olub, ona görə Sabirabad rayonuna gedib. Gəliblər Səliyana, Səliyandan şəxsiyyət vəsiqəsini düzəltməyinə. Səliyan polisində pasportunu stola baxan adam bunlardan 7000 pul istəyib. Ki, get balışı qoy başının altına, pulu gətir gərginən, mən şəxsiyyət vəsiqəsini düzəldim, verim sənə. Deməli, bu adamlar ehtiyac içində yaşayan insanlardılar. Bakıya gəliblər, Səliyanda evləri yoxdur. Bakıya gəliblər, burada kirayədə yaşayırlar. İndi imkansız ailədirlər. Bunlar pul istəmirlər, maddi yardım istəmirlər, heç nə istəmirlər. Tək bir də şəxsiyyət vəsiqəsinin alınmasına kömək istəyirlər. Heç yandan da heç nə yoxdur. Dəfələrlə 102-yə zəng olunub ki, gəlin istəyirsiniz, baxın, görün bu arvad qadın, yeriyən qadın deyil, xəstə qadındır, pasteldə yatan adamdır, danışıq tərzini itirmiş adamdır. Buna uzaq yol getmək olmaz, bu getsin Salyana. Deməli, deyiblər ya Salyana gətir gəl bunu, ya da ki 7000 gətir gəl, biz düzəldək verək. Nə o var, nə də bu var. Çünki bu gedə bilmir. O pul da yoxdur. 7000 pul hardandır, kimdədir belə kasıb dolanan ailədə. Ona görə bunlar maddi yardım heç nə istəmirlər. Tək bir şəxsiyyət vəsiqəsinin alınmasına əlləri hər tərəfdən üzülən ailə mediadan kömək istəyir. Əlacı qalıb jurnalistlərə ki, bunu açıqlasınlar, bir ictimailəşdirsinlər, hər hansı bir qurumdan bəlkə bunlara kömək gəldi. Bu videoda həmin bu məqsədlə çəkilib. Və yenə deyirəm, pul istənilmir, maddi maraq yoxdur burada, heç nə yoxdur. Tək bir şəxsiyyət vəsiqəsinin alınmasına bu qadın mediadan kömək istəyir. Babayeva Səmayə kim qızı? İsaxan qızı. Salyan rayonunda qeydiyyatdadır, hal-hazırda. Evin qeydiyyatındadır da, yəni propiskaları oradır. Ancaq özü anadan olub Sabirabad rayonunda. Ya buna doğum haqqında şəhadətnamə düzəlilsin, yoxdur, tapılmır, bilinmir də ki, haradadır. Ya da buna şəxsiyyət vəsiqəsi verilsin.
xahiş edir özü, ailəsi, şəxsiyyət vəsiqəsinin verilməsinə, alınmasına. Media işçiləri, bütün jurnalistlər, əlaqədar təşkilatlar kömək eləsinlər, bu qadın tək bir şəxsiyyət vəsiqəsini ala bilsin. Sağ olun.